İnsan bədəni düşündüyümüzdən nə möhkəm və dözümlüdür. Gərginlik, qorxulu qəzalar, hündürlükdən yıxılan insanların bəziləri sağ qalıblar. Bu dəfə sizə məhz belə qorxunc halları yaşayıb, lakin sağ qalan insanların həyat hekayəsini təqdim edirəm. 2010-cu ildə internetdə başının yarısından məhrum olmuş kişinin fotoları yayıldı. Bəziləri fotonun həqiqiliyinə şübhə etməyə başladı, amma şəkil əgəyidi. I'm sure everybody will happen. God damn, it's crazy, though. And this how y'all boys come out. Fotodakı təsvir olunmuş oğlanın adı Carlos Rodriguez-dir və o dostları arasında yarımçıq ləqəbi ilə tanınır. Rodriguez avtomobil qəzasında ön şüşədən çölə uçub, başından ölümcül xəsarət alan Rodriguez müasir neyrocərrahiyyə və neyroplastika sayəsində xilas edildi. Şanon Malloy adlı qız ağır avtomobil qəzasından sonra xəstəxanaya çatdırılıb. Maşının qapısı sözün əsl mənasında onun boynuna çırpılıb. Xəstəxanada həkimlər qapının çırpılması nəticəsində onun baş beyin və onurğa beynini birləşdirən hər bir vətərin qırıldığını aşkar etdi. Onun başqa orqanları isə heç bir zədə almamışdı. Aparılmış uğurlu əməliyyat nəyin ki qızın həyatını xilas etdi. Teta onu iflicdən belə qorudu. Bununla belə Malloyda nit qüsuru yarandı və sol gözü ilə görməkdən məhrum oldu. Diana Odel düz 60 il süni nəfəs aparatı ilə yaşayıb. 3 yaşında keçirdiyi poliomielit, yəni uşaq onurğa beyin iflici xəstəliyindən sonra onun onurğasında deformasiya gedib. Ömrünün sonuna kimi aparatlarla yaşayan qadın Universitet bitirərək kitab yazmağa dəmacal tapıb. 2008-ci ildə Diananı yaşadan maşın funksiyasını dayandırmaqla onun həyatına son qoyub. Finneas Cage adlı şəxs neyrocərrahiyyə tarixində həyata keçirilən ilk əməliyyatı yaşayan insan oldu. 1840-cı ildə təxribatçı əsgər Gage Vermont ştatında yerləşən şaxtada məftilin yanma vaxtını düzgün hesablamayıb. Nəticədə mermi partlayaraq 20 metrədək metal çubuqları ətrafa səpərləyib. Həmin metal parçalardan biri isə bədbəxtcilikdən onun başına sancılıb. Cərrahlar Finyansın başından metal çubuğu çıxara bilib. Yarım ildən sonra Gage normal həyata qayıda bilib, lakin tez-tez baş ağrılarından əziyyət çəkib. 1986-cı ildə soyuq qış günlərinin birində 2 yaşlı Mişel Frank evinin qarşısında yerləşən donmuş çayın yaxınlığında oynayırmış. Buz sınır və qız suya düşür. Qızı sudan yarım saataqdan sonra çıxarddılar. Sudan çıxararkən qızda heç bir həyat əlaməti yox idi. Həkim ona ürək masajı edir, qanını isidir və orqanlarını hərəkətə gətirir. Mişel gözlərini açır və xoşbəxtlikdən soyuq suğun beynini dondurmamışdı. Danimarkalı Denis Abo Sorensen əlini hələ 2003-cü ildə itirib. 2014-cü ildə isə həkimlər Sorensen-in çiynindəki sinir ucuqluqlarına elektrod sistem qoşublar. Nəticədə süyni əl ilə oğlan nəinki bədənini tərpədə, hətta barmaqları ilə əşyaları da hiss etməyə başlayıb. 4-cü ildə İtaliyalı motocikl sürücüsü qəzaya düşdükdən sonra xəstəxanaya qeyri-adi simptomlarla daxil olur. Onun ürəyi əvvəlcindən fərqli olaraq fasilələrlə və zəif döyünməyə başlayır. Oğlanı müayinə edən həkimlər isə gördüklərindən şoka düşürlər. Səndimə qəza nəticəsində oğlanın ürəyi 90 dərəcə sağa fırlanıb. Xoşbəxtlikdən həkimlər oğlanın ürəyini əvvəlki vəziyyətə gətirə bilirlər. Bu günlük də bu qədər. Videonu bəyəndinizsə like etməyi və kanala abunə olmağı unutmayın. Sağlıqla qalın.